Müraciətlərin dinlənilməsi məsələsindən istəyərdim yenidən söhbət açaq. Müxtəlif layihələri dediniz, aksiyaları dediniz, açıq mikrofon olsun, poç qutusu olsun. Daha hansı müasir vasitələrin, alətlərin köməyi ilə siz vətəndaş müraciətlərini eşidirsiniz, qulaq asırsınız və onların problemlərini həll edirsiniz? Ümumiyyətlə, edilən müraciətlərin, yəni problemli müraciətlərin təxminən neçə faizi tez bir zamanda həll olunur? Açığı desək, yəni böyük əksəriyyəti, məni faizlə götürsək ki, bəlkə 90%. 90%-ı yəni artıq belə deyək də, bizim bəzi yerli menecerlərin səhlənkarlığı, onların hələ ki biz xidmət təşkilatıyıq və biz abonentə daimi xidmət göstərməliyik. Yəni biz xidmətçi rolunda olmağımızı bu mənada, yəni bizim həmkarların da maarifləndirilməsi vacibdir. Ancaq bir şey də qeyd edim ki, bizim bu sosial şəbəkədə, yəni Facebook üzərində aktivliyimiz və digər indiki layihələrimiz o nəticəyə çıxardıb ki, bizə Azərqazla bağlı digər yuxarı qurumlara olan müraciətlər artıq belə deyək də, xeyli azalıb, yəni dəfələrlə azalıb. Yəni bütün bu da ondan ibarətdir ki, yəni artıq abunətlər inam yaranıb ki, biz müraciətimizi edirik və müraciətimizə müsbət əgər həllin tapırsa tez bir zamanda və bunu biz niyə digər daha nəzarət edici orqanlara bunu yazaq. Bundan da başqa burada digər effektiv məsələ nədən ibarətdir? Yəni vətəndaşın, abonentin Azərqaz istehsalat birliyinə əl çatanlığını əldə etmək və bu bizim yerli menecerləri də belə deyək də, rəhbərləri də artıq narahat etməyə başlayır ki, yəni mənim hər hansı bir belə səhv, belə yaxud da qeyri-etik bir davranışım, abonentlə münasibətim, yaxud da aboneti nahaqdan hər hansı bir problemi yaratmaq bu Azərqaz İstehsalat Birliyi rəhbərliyinə çatacaq və bu mənim üçün belə deyək heç bir müsbət həll olmayacaq. Ona görə bu artıq biz görürük ki, yerlərdə əvvəlki mövzuda olan müraciətlər ki, ilk biz aktivliyə başlayanda olan müraciətlərin sayı elə müddətdə, yəni belə deyək də, azalmışdır. Bundan biz, mənim əsas müraciətim burada vətəndaşlara da ola bilər ki, vətəndaşlar burada daha çox aktiv olsunlar. Yəni ki, biz bir yerdə bu, belə deyək də, bu nailiyyəti əldə edə bilərik ki, yəni bugün ümumiyyətlə, hamı eyni cür nəzarət etmək, nəzarət mexanizmi qurmaq biraz yerlərdə bu çətinliklər yarada bilər. Ona görə vətəndaşlar heç nədən çəkinməsinlər. Onlara qarşı qaz təsərrüfatı ilə, qaz təsisatı ilə bağlı hər hansı bir müraciətini aktiv bizə etsinlər. Mən bir layihəndə sizə qeyd edeyim ki, mən gün ərzində ən aşağısı bir çalışıram 10-15 abonentlə özüm konfrans zəng edirəm. Belə deyək də, konfrans zəng nədir? Yəni inboxuma yazmış abonentin əlaqə telefonu qoyur və baxıram ki, orada məsələnin daha ciddiliyinə baxanda həmin abonentə zəng vururam və onun yerli rəhbəri də o hansı ki rəhbərdən şikayətçidir, yəni ona belə deyək də, qeyri-etik bir yaxud da sayğacın dəyişilməsində hansısa bir prosesdə belə deyək də, bir yanaşma olubdur və ona yerli rəhbəri də qoşuluram və üçlükdə biz bu məsələni müzakirə edirik. Bu müzakirələrdə də mən sizə deyim ki, həmişə mən üstünlük verirəm bizim abonentlərə. Mən həmişə də bunu bizim yerli rəhbərlərə də bildirirəm ki, bütün hallarda alıcı haqlıdır. Ona görə də biz elə etməliyik ki, bizim abonentlərimiz bizdən məmnun olsun.